Salam əziz şagirdlər, mən Samir Balaçı. Bugün sizə English Grammar and Vocabulary kitabından Unit 28 və 29 Perfect Continuous zaman formalarını izah edəcəm. Əziz şagirdlər, ən çox sizi çaşdıran məsələ Perfect Continuous zaman, yəni Azərbaycan dilinə tərcüməsi indiki bitmiş davam edici zaman sözü sizi çaşdırır. Niyə? Çünki sizə sual yaranır ki, bu hərəkət davam edir, yoxsa bitibmi? Bir cümlənin içində həm deyirik, indiki bitmiş davam edici. Hərəkət necə ola bilər ki, həm bitib, həm də davam edir? Baxın indi, burada diqqət edin ki, gəlin bunu ayrıca bir səhifədə izah edim. Baxın, biz deyirik present continuous, düzdürmü? Biz present continuous deyəndə nə demək istəyirik? İndiki davam edici. Baxın, sizin burada gördüyünüz present sözü, indiki sözü bizə ipucu verir ki, yəni biz bu cümləni düzəldəndə, indiki davam edicini düzəldəndə, to be fiilini present zamanda yazaq, indiki zamanda yazaq. Ona görə bunun adı indiki davam edici olur. Baxın, biz to be-ni necə yazırıq? Is dedik. Yəni, cümlə belə düzəldir. He is watching a film. İndi bunun adı nədir? İndiki davam edici zaman. Davam edici, yəni hərəkət davam edir. Present, indiki sözü də ipucu verdi ki, burada to be-ni indiki zaman formasında yaz. Yəni, hal-hazırda o filmə baxır. İndi mən deyirəm ki, present perfect continuous. Present perfect continuous'da da, baxın, bu cümlənin tərkibindəki present perfect sözü mənə ipucu verir ki, bu cümləni davam edici zamanda yazanda, bu to be fiilini artıq indiki əmizar şəklində deyil, present şəklində deyil, present perfect şəklində yaz. Misal üçün, necə yazacağım onu? Gəlin baxaq. To be fiilinin indiki forması necə olur? Gəlin ayrılıqda buna baxaq. To be fiilinin indiki forması is'dir. Bəs to be fiilinin indiki bitmiş forması nədir? Bir fiilin indiki bitmiş forması odur ki, onun qarşısına have və yaxud has deyirlər. Sonra onun üçüncü formasını yazırlar. To be'nin üçüncü forması nədir? Been. Yəni, to be fiilinin bitmiş zamanı, indiki bitmiş zamanı necə olur? Has been. Görürsünüz? Ona görə də mən deyəndə ki, indiki bitmiş davam edicini düzəldin. Siz burada to be'ni əmizar şəklində deyil, indiki bitmiş formada, yəni has been şəklində yazırsınız. Bunun adı olur indiki bitmiş davam edici. Yəni bir sözlə hərəkətimiz davam edir. Baxın, watching nə deməkdir? Filmə baxır. Burada da watching, yəni filmə baxır. Qarşısında amma nə işlənib? Baxın, birində is işlənib, he is watching a film, birində has been işlənib. Is to be'nin hansı formasıdır? İndiki forması. Ona görə bunun adı olur indiki davam edici, yəni present continuous. Bəs has been to be'nin hansı formasıdır? İndiki bitmiş forması. Ona görə buna deyirlər indiki bitmiş davam edici. Yəni bir sözlə indiki bitmiş davam edici zamanda hərəkət davam edir. Adının indiki bitmiş olmasının səbəbi isə düzəldəndə bu cümləni to be köməkçi fiilini indiki bitmiş zaman formasında yazmağımızdır. İndi gəlin baxaq görək, bəs yaxşı, indiki davam edici ilə indiki bitmiş davam edicinin arasında oxşarlıq və fərq nədir? Baxın, indiki davam edici, he is watching a film, o indi filmə baxır. İndiki bitmiş davam edicinin tərcüməsi də eynidir. He has been watching a film, o indi filmə baxır deməkdir. Bəs fərq nədir? Aha, fərq çox kiçik bir fərq var aralarında. İndiki bitmiş davam edici zamanın indiki davam edicidən fərqi odur ki, indiki bitmiş davam edici zamanda biz hərəkətin davam etmə müddətini də göstəririk. Misal üçün, birinci cümlədə mən deyirdim, o indi filmə baxır, amma neçə saatdır baxdığını demirəm. Sadəcə deyirəm ki, o adam indi filmə baxır. Amma indiki bitmiş davam edici zamanda müddət belə göstərilir. Ya forla deyirik, for 2 hours. 2 saatdır ki, o adam filmə baxır. Baxın, for 2 hours. He has been watching a film for 2 hours. Və yaxud deyə bilərəm, for a long time. O uzun zamandır ki, filmə baxır.
Burada biz sadəcə hərəkətin davam etmə müddətini göstərdik. Aradakı fərq budur. Müddəti sadəcə forla mı göstərirlər? Xeyr, since-lə də göstərə bilərik. Deyirik, he has been watching a film since 2 o'clock. O, saat 2-dən bəri filmə baxır. Since ya dəqiq vaxtla işlənir. Baxın, since 2 o'clock, saat 2-dən bəri deyirik. Ya da since-dən sonra past simple-da bir cümlə gəlir. Since Jane went. Jane getdi. Jane gedəndən bəri oğlan filmə baxır. Deməli, sizə desələr, indiki bitmiş davam edici zaman necə düzəlir? Özünüzü itirməyin. To be feilinin indiki bitmiş forması və əsas feili ayıncı artırmaqla düzəlir. He is watching demirik, deyirik he has been watching a film. Bəs bunların fərqi nədir? Fərq odur ki, indiki bitmiş davam edici zamanda hərəkətin davam elədiyi müddət göstərilir. Nə ilə göstərilir? For-la və yaxud since-lə. Gəlin, indi baxın, başqa bir cümlə yazıram. Deyirəm ki, Jane is walking in the park. Jane parkda gəzir. Bu zamanın adı nədir? Baxın, görün, to be-ni hansı zamanda yazıblar? Is, indiki forması. Deməli deyirik, bu indiki davam edici zamandır. Jane indi parkda gəzir. Bəs desəm ki, Jane 1 saatdır ki, parkda gəzir, onda müddəti də göstərdim ki, 1 saatdır gəzir, onda mən bunu indiki davam edici zaman düsturu ilə yox, indiki bitmiş davam edici zamanla deyirəm. Jane has been. Bax, dəyişən sadəcə köməkçi feildir. Has been walking in the park for 2 hours. Jane 2 saatdır ki, parkda gəzir. Mən artıq is demədim, has been dedim. İndi baxın, indiki davam edici, yəni to be-ni indiki zamanda yazdım. İndiki bitmiş davam edici, yəni to be-ni indiki bitmiş formada yazdım. Hərəkətimiz neyinir? Davam edir. Hər ikisində qız parkda gəzir, sadəcə bitmiş davam edicidə hərəkətin davam etmə müddəti göstərildi. Bu, keçmişdə də belədir şagirdlər. Baxın, indi mən deyirəm, keçmiş davam edici. Dünən Jane parkda gəzirdi. Keçmiş davam edici. Keçmiş sözü burada to be-nin keçmiş zamanında yazmaq lazım. Bunu bizə xatırladır. Deyirəm, Jane was walking in the park when you called yesterday. Dünən sən zəng eləyəndə Jane parkda gəzirdi. İndi baxın, hərəkətimiz necə davam edir. Görürsən, dünən davam eləyirdi. Niyə mən buna keçmiş davam edici deyirəm? Bu keçmiş sözünü hardan götürür? To be-ni keçmiş zamanda yazdım, oradan götürdü. Baxın, bunların da rəngini göstərim sizə ki, seçilsin. Yəni, hamısında feil ing götürürdü. Baxın, indiki davam edici, to be indiki zamanda yazıldı. İndiki bitmiş davam edici, to be indiki bitmişdə yazıldı. İndi keçmiş davam edici deyəndə to be hansı zamanda yazıldı? Keçmiş zamanda yazıldı. Jane was walking in the park when you called yesterday. Dünən sən zəng edəndə Jane parkda gəzirdi. Bəs neçə saat idi gəzirdi? Neçə müddəti gəzirdi? Bax, bunu demirəm keçmiş davam edici. Desələr, bəs müddəti göstərsən necə eləyərsən? Onda deyəcəm, keçmiş bitmiş davam edici. Keçmiş bitmiş sözü nədir? Yəni to be-ni keçmiş bitmiş formada yaz. Yazacağım Jane, has been yox, nə deyəcəm? Had been. Jane had been walking in the park when you called yesterday. Baxın, indi mən bunun müddətini necə göstərəcəm? Jane had been walking in the park for 2 hours. Jane 2 saat idi ki, parkda gəzirdi. Müddəti göstərdiyim üçün bu oldu keçmiş bitmiş davam edici. Hərəkət neyinir? Baxın, 4 cümlənin 4-ündə də feil ing götürüb. Hərəkət davam edir. Bunun adı niyə indiki davam edicidir? Burada to be indiki zamanda işlənib. Bunun adı niyə indiki bitmiş davam edicidir? Burada to be indiki bitmiş formada işlənib. Bunun adı nədir? Keçmiş davam edici. Dünən nədir? Jane parkda gəzirdi. Bəs bunun adı nədir? Keçmiş bitmiş davam edici. Dünən Jane parkda 2 saat idi ki, gəzirdi. Birində dedim sadəcə gəzirdi, birində dedim 2 saat idi ki, gəzirdi. Müddəti göstərdim, ona görə də bitmiş davam edici.
İndi hətta gələcək davam edici zamanda var. Gələcək davam edici də o deməkdir ki, to be feilini gələcək zamanda yaz. Onun adı da olsun gələcək davam edici. Jane will be walking in the park at 5 o'clock tomorrow. Sabah saat 5-də parka getsən, görəsən ki, Jane orada gəzir. Gələcəyin davam edicisidir. Baxın, bunun adı future continuous'dur. Gələcək davam edici. Hərəkət nə edir? Davam edir. Niyə buna gələcək davam edici deyiblər? Çünki burada to be-nin gələcək formasından istifadə olunub. Baxın, buna diqqət edin. Bu düzdür, bizim bitmiş davam edici qaydamızda o səhifədə yoxdur. Amma elə izah eləmişəm, burada sizə deyirəm ki, görəsiniz. Deməli, əziz şagirdlər, siz nə vaxt davam edici sözü eşitsəniz, qarşısına fikir verin. Görün, bu hansı davam edici deyir. İndiki desə, bilin ki, əmizarla qurasınız. Keçmiş desə, bilin ki, was-və ilə quracaqsınız. İndiki bitmiş desə, have been, has been-lə, keçmiş bitmiş desə, had been-lə. Gələcək də desə, will be-lə quracaqsınız. Bu da olacaq gələcəyin davam edicisi. İndi hələlik gələcəyin davam edicisini buradan çıxardırıq. Bu birinci məsələmiz idi. İndiki davam edici ilə indiki bitmiş davam edicinin fərqini göstərdim sizə. Dərsliyimizdə də buna gəlin baxaq. Baxın uşaqlar. Misal üçün, present continuous. I am watching a film now. Mən indi filmə baxıram. İndi present perfect continuous'da I am demirəm, nə deyirəm? I have been watching a film. Baxın, müddəti də göstərirəm. For an hour. Yenə, I have been watching a film. Yenə mən filmə baxıram. Since 2 o'clock. Saat 2-dən bəri. Əziz şagirdlər, ikinci məsələ nədir? İkinci məsələ odur ki, since və for görəndə biz since və for. Bunlar müddət göstərən hərəkətdir. İki situasiya var ki, biz since ilə for görəndə bitmiş davam edici zamanı deyil, ümumiyyətlə davam edici zamanı deyil, bitmiş zaman işlədirik. Baxın, burada qarışdırmayın. Davam edici sözü çıxmır ağzımdan. Bitmiş zaman işlədirik. Baxın, bir var deyirəm ki, since morning ya da deyək since yesterday. Bu nə deməkdir? Dünəndən bəri. Mən bir deyə bilərəm ki, dünəndən bəri kitabı oxuyuram. Baxın, bu bitmiş davam edicidir. I have been filmə baxıram, gəlin deyək. Watching a film since morning deyək. Səhərdən bəri. Baxın indi. Deməli, şagirdlər, baxın, burada since morning gördünüz, səhərdən bəri müddət gördünüz. Biz indi burada nə edirik? Hansı zamanı yazırıq? Bitmiş davam edicini. Hərəkətimiz davam edirmi? Baxıram o filmə, bəli. Niyə I am watching demədim, I have been watching dedim? Çünki müddəti göstərdim, ona görə də I have been watching dedim. Düzdürmü? İndi bir də var ki, mən deyirəm ki, mən səhərdən bəri 2 dənə filmə baxıram deməyəcək. Biz deyəcəyik ki, mən səhərdən bəri 2 dənə filmə, 3 dənə filmə baxmışam. Hərəkəti artıq bitirmişəm. Deməli, müddət göstərəndə hərəkət davam edirsə, bunun adı olur bitmiş davam edici zaman, bitibsə olur bitmiş zaman. Necə düzəlir? Baxmışam deyəndə mübtədanı deyirik I, bitmiş zaman necə düzəlir? Have köməkçi feili və əsas feil, baxmaq feilinin üçüncü forması. Watched. I have watched 3 films since morning. Baxın, səhərdən bəri. İki cümlənin hər ikisində səhərdən bəri sözü var. Birində bitmiş davam edici demişəm, birində isə sadəcə bitmiş zaman demişəm. I have watched demişəm. Niyə belə oldu? Çünki uşaqlar, bir var səhərdən bəri baxıram, hələ də baxıram, bu davam edirəm. Bir də müddəti göstərdiyimə görə adı oldu bitmiş davam edici. Amma desəydim ki, sadəcə baxıram, olacaqdı I am watching a film. Mən filmə baxıram. Baxın, indi 3 dənə cümlənin fərqinə. Birinci cümlə. I am watching a film. Mən indi filmə baxıram. Bax, hal-hazırda filmə baxmağa davam edirəm. Bu davam edici zamandır, ona görə indiki davam edici deyirik, çünki indi baxıram. Bir var səhərdən bəri baxıram, yenə də baxıram, yenə davam edici zamandır, amma müddəti göstərdiyimə görə adı olur indiki bitmiş davam edici zaman. Bir də var ki, səhərdən bəri
və miqdar göstərirəm. 3 dənə filmə baxmışam deməliyəm. Baxmışam deyəndə artıq hərəkət davam eləmir, bitib. Ona görə əsas feili 3-cü formada yazıram. Watched. Qarşısına da have qoyuram olur. İndiki bitmiş zaman. Bunları bir-birindən səhv salmayın, qarışdırmayın. İkinci hansı situasiyadır ki, müəllim, biz since görəndə bitmiş davam edicini yox, bitmişi yazacağıq. Əziz şagirdlər, elə feillər var ki, onlar davam edici zamanda işləmir. Misal üçün, mən keçən ildən bəri səni tanıyıram deyəndə, onda I have been knowing deyə bilmərəm. Düzdür, indi də tanıyıram səni. Bəs niyə davam edicidə demirəm, bitmiş davam edicidə? Çünki bu feil davam edici zamanda işlənə bilmir. Baxın, bax, belə desəniz, bu yanlış olar. Məntiqlə düşünəndə deyə bilərsiniz ki, müəllim, baxın, bu adam yenə də tanıyır, bəli, yenə də tanıyır və keçən ildən bəri tanıyıram deyir. Düzdür? Biz niyə bunu since last year deyək buna? Baxın, niyə müəllim biz burada bitmiş davam edici zamanı yaza bilmirik? Çünki no feili davam edici zamanda işlənə bilmir. Ona görə siz məcbur nə etməlisiniz? Deməlisiniz, I have known. Bitmiş zamanda deməlisiniz. Deməli, bir də deyirəm, bir cümlədə müddət varsa, filan müddətdir nə isə eləyirəmsə, bu olur bitmiş davam edici zaman. İki situasiyada biz onu bitmiş davam edicidə yox, bitmişdə deyirik. Bir əşyanın miqdarını göstəririk ki, səhərdən bəri, keçən ildən bəri bu qədər filmə baxmışam. Misal üçün, biri var deyirəm ki, keçən həftədən bəri maşın təmir edirəm. Baxın, davam edirəm hələ də. Bu olur bitmiş davam edici. Bir də var, keçən ildən bəri, keçən həftədən bəri 3 dənə maşın, artıq 3 dənə miqdar göstərdimsə, onda deməli onları mən bitirmişəm. 3 dənə maşın təmir eləmişəm. Onda deyirik, I have repaired. İndi keçən ildən bəri səni tanıyıram. Tanımaq feili davam edicidə işlənə bilmir deyə mən onu ilə deyirəm? Bitmiş zamanda. Bir situasiyamız bu oldu. Miqdar göstərdik deyə bitmiş yazdıq. İkinci situasiyamız da bu oldu ki, hərəkət davam edici zamanda işlənə bilmir deyə biz onu bitmişdə yazdıq. Gəlin bir neçə nümunəyə də baxaq ki, səhv salmayaq. Misal üçün, indi təzədən bir cümlə yazırım. Deyirəm ki, mən ağac əkirəm. Mən deməyək, deyək, Tom ağac əkir. İndi əkir, düzdür? Tom is planting a tree. Ya da tree deyək. The trees. Tom ağacları əkir. Və yaxud ümumiyyətlə ağaclar əkir. Tom is planting trees. Bu hansı zamandır? Bu indiki davam edici zamandır. İndiki sözünü haradan götürdüm? Əmizarla yazdım. Baxın, indiki davam edici. Tom indi ağac əkir. İndi demək istəyirəm ki, Tom səhərdən bəri ağac əkir. Müddəti də göstərmək istəyirəm. Onda deyəcəm, Tom artıq iz deməyəcəm, indiki davam edici olmayacaq, olsa indiki bitmiş davam edici. Has been deyib, sonra deyəcəm planting trees səhərdən bəri, since morning. Bu oldu müddət, dedik müddəti. Müddəti göstərdik, müddəti göstəririk. Hərəkətimizi bu müddətdə davam edirik, yoxsa bitirmişik? Davam edirik. Tom ağac əkməyə davam edir səhərdən bəri. Bu zamanın adı oldu nə? Davam edici. Hansı davam edici? İndiki bitmiş davam edici. Niyə? Çünki səhərdən bəri müddət göstərilib. Bəs indi bir də var, yenə müddət göstərəcəm. Since morning deyəcəm yenə. Amma bu dəfə deyəcəm ki, səhərdən bəri 5 dənə ağac, 3 dənə ağac, miqdar göstərəcəm. Miqdar göstərirəmsə, deməli artıq davam edir deyə bilmərəm. Artıq hərəkəti bitirib. Onda mən deyəcəm, Tom has planted 5 trees, 5 ağac əkib, since morning, səhərdən bəri. Müddət varmı? Var. Bəs niyə bitmiş davam edici deməmişəm? Çünki bu müddətdə əşyanın miqdarını göstərirəm, bitən bir hərəkəti göstərirəm, ona görə olub bitmiş zaman. Bu keçmişə də aid əziz şagirdlər. Misal üçün, dünən Tom ağac əkirdi. Was planting trees. Dünən Tom sən gələndə dünən Tom misal üçün deyirəm 3 saat idi ki ağac əkirdi. Və yaxud səhərdən bəri idi ki ağac əkirdi. Gəlin indi since demişik deyə bunu for-la deyək. For 3 hours. Dünən Tom
3 saat idi ki, ağac əkirdi. Onda uje nə olur? Tom had been planting trees for 3 hours yesterday. Dünənləri Tom ağac əkirdi. Tom was planting trees yesterday. Dünən Tom ağac əkirdi. Dünən Tom 3 saat idi ki, ağac əkirdi deyəndə was əvəzinə keçmiş bitmiş davam edəcəyəm. Had been planting. Həzi hədlə əvəz elədim. Tom dünən 3 saat idi ki, 5 dənə ağac onda uje əkmişdi deyəcəm. For 3 hours yesterday. 3 saat idi ki, 5 dənə ağac əkmişdi. Həzin əvəzinə nə olur? Həd olur. Bizim testlərdə qarşımıza çıxan bu dərəcə şagirdlər. Nədir?